Herkes bu haqda danışdı. Bir tek o sustu. Etdiyi yaxşılığın gizli qalmasını istədi. Böyük xərc və çətinliklə susuz kəndə çəkilən bulaqlar dillərə düşdü. Mən inanmazdım ki, mən nə bilim, böyüyəcəm, mən bu qədər pul qazanacağım, Allah mənə 5 manat pul verəcək, çox balaca evdə yaşayıram. Hələ bu, bu şəhidlərin üstündə bir damcı vermişdim. Amma xalqın, cəmaatın qədrini bilmək, dövlətin qədrini bilmək, dövlətinə xidmət eləmək, bunu Allah gərək adama qılsın. Rahatçılıq olmasa, əmnamanlıq olmasa, biz elin bu başından 5 manatı qazanıb, bu bir başında xərcləyə bilmərik. Siz inanın, heç mənim özümün də yadımdan çıxıb ki, neçə dənədir. Çoxdur bulaq. Bulağı çox, çox çəkmişim. Camaat elə bilər ki, mənim milyonu başına aşır. Birdən pulum olmaz sabah, səsim batar, mən bu yaxşılığı eləyə bilmərəm deyə qaçaraq eləmişəm. Mən onda qaloş geyinirdim. Mən 10 il bir ayaqqabı geyinən adama və 10 il bir ayaqqabı geyinən ərəfəd eləmişəm bu şeyləri. Bunu mən fəxrlə deyirəm ki, geyinmişəm. Kimdən utanacağım? Allahdan başqa hərəkətlərə görə utanmaq lazımdır. Mən kasıblığımla, imkansızlığımla mən fəxr edirəm. Bulaqdan su içən hər kəs səbəbkara dua etmək üçün elə onun təmir etdiyi məscidə üz tutdu. Özümə borc bildim ki, bu məscidi dedim remont elətdirəcəm də. Allahın yazığı gəldi, bax, bu şeyləri Allah qismət elədi mənə. Mən heç vaxt deməmişəm ki, ya Rəbbi, mənə bahalı geyim qismət elə, birdən səsim olmaz. Mən deməmişəm, ya Rəbbi, mənə bahalı maşın qismət elə, sonra səsim olmaz. Ya Rəbbi, mənə bahalı ev qismət elə, sonra səsim olmaz. Mənə sənin rızan üçün görəcəyim işlərə imkan ver, yol ver ki, birdən sabah səsim olmaz demişəm. Bir adam bir köpük kömək eləmədi də. Bir adam, bir adam. Mənim həyatımda qəbahət bir şey olmayıb ki, mən utanım ki, mən bu yolu səhv getmişəm. Bu həyatımda olmayıb mənim. Mən geyimə, yeməyə, vara, pula, hər şeyə mən canımı qurban vermərəm, mənəviyyatımı qurban verməmişəm. Neçə illər ki, yol var, bax bu gəldiyim yol. Bax belə qəfildənən qayıdıram da baxıram bax o yola. Və gəldiyim yoluna fəxr edirəm. Hər bir insan oxumağımdan qabaq, deyirlər, sən kəndə su çəkdirmirsən. Mən onun üstünə Elnarə bulağı yazdırmağımın mənası nədir ki? Mən kiməm ki? Susuz qalmış kəndin arayına çatan Elnarə bu adımı ilə minlərlə insanın hörmət və sevgisini qazandı. Torpağınızda çəkdiyiniz o bulaq ərazini mən görəndə ki, haradan hara insanlar öz çiyinlərində su daşıyırdılar. Yəni, fikirləşdim ki, bu həqiqətən də çox böyük və savablı bir işdir. Və orada şəhidlər bulağı dikmişsiniz, onun önündə özünü süpürdünüz. Hər zaman o böyük ürəyinizlə, o böyük qəlbinizlə seçilmişsiniz. Fərqindəsiniz bunun? Əslində, mən seçilməkdən ötürü, yəni kimsə məni görsün, ümumiyyətlə, mən seçimli görürüm. Yəni, əslində, bu belə deyil. Yəni, o mənəm, o mənim özüməm, o mənim dünyamdır. O, onunla yaşayıram. Yəni, mən əslində, onunla yaşayıram. Və mən bunları elədiyicən kimsə məni görür, siz məni görürsünüz, kimsə görür məni. Əslində, mən o insanam. Mən o insanam ki, mən istəyərəm ki, məsələn, hər zaman Allahdan çoxlu pul istəmişəm, yəni maddiyyət istəmişəm ki, ya Rəbbi, yəni onu ona görə istəmişəm ki, mən də Allah rızası üçün nəsə eləyim, nəsə iş, nə iş, hansısa bir işin başına, nəcə bizə deyirlər, çatı salmaq, nəsə bir işi görmək istəyirəm. Amma bugün mən xoşbəxtəm ki, öz evlatlarıma da deyirəm,
öz ailəmdə, yəni qaynanam, qaynatam gül olsun, bu bazım, qardaşım gül olsun. Mən onlara da deyirəm ki, biz xoşbəxtik ki, bizə verilən fürsətdən Allah bizə imkan verdi ki, yetərincə istifadə elədik. Və mən buna görə təşəkkürümü dönə-dönə bildirəm ki, ya Rəbbi, nə yaxşı sən mənə imkan verdin, bunu elədim. Yəni, mənim üçün düzdür, mən bilirəm ki, Azərbaycan musiqi tarixində indiyə qədər olmayan, bundan belə heç kim eləyə bilməyəcəyi bir işdir. Yəni, bəlkə də Allah kimisə bundan sonra verəcək o ürəyi. Mənim atam şofir işləyib. Mən çox vaxtı deyirəm ki, mən öz atamın, anamın sağlığında eləyə bilmədiyim işləri. Sonradan başladım elə görməyə ki, əlimə fürsət düşən kimi ki, qoy Allah savab yazsın onlara. Çünki mən bilirəm ki, deyir, üç kimsənin əməl dəftəri açıq olar və o yaxşı evlad qoyub gedən ata-ananı da, yəni hər zaman dəftərinə savab işlər yazılar. Mən ona görə çalışıram ki, gecəmi gündüzümə qatıram, ya Rəbbi, sənin rızan üçün nə eləyirəmsə, öz ata-anamın savabına yazgınan. Və yenə də deyirəm, bu musiqi tarixi belədir ki, musiqi elə bir şeydir ki, görsən kim nə inəsə də, nə iş görsən də görsən ki, böyük bir şənlik eləyirsən. Orada musiqi olmasa, elə bir ki, o şənlik deyil. Yəni, nə eləyirsənsə, yaxşı mənada, musiqi və musiqiçi insanın elə bir ki, ən işinin o axırda vurduğu möhürdür, möhürdür. Ona görə biz də, hər birimizdə, yəni musiqiçi olaraq, yəni oxuyan olaraq, sənətkar olaraq, yəni çalışaq ki, yaxşı işlər görüb, yəni özümüzü o hörmətdə, o tərbiyədə, o qanacaqda saxlayaq ki, hər kəs bizdən nümunə götürsün. Mən çalışmışam ki, mən yaxşı insan olum və məndən gələcək nəsillər yaxşı nümunələr götürsün. Mən ona çalışmışam. İndi nə qədər belə o arzuya çatmışam, çatmamışam bilmirəm, amma yetərincə çalışıram.